Diş macunu ilə sivilcə qurudulması. 2. Dəridə qıcıqlandırıcı təsir göstərə bilər və dərinin üst qatını yandıra bilər. Bal və darçın maskası. 0. Hər ikisi çox həssas qida növünə aiddir və çox güclü allergik reaksiya verə bilər. Aloe vera geli. 5. Sakitləşdirici effekti var, amma sivilcələrə aparmaz. Buz kompresi. 0. Çox təhlükəlidir. Ciddi, irinli aknelər zamanı iltihabi prosesi gücləndirə bilər. Kimyəvi peeling. Lazım. 7. Dərinin üst qatını qurudur, yaxşı effekt verir. Sadəcə o həkim nəzarəti altında olması mütləqdir. Ləpə və mikroneedling. 9. Ən sevdiyim ləkə prosedurlarından. Çapıqlarda, skarlarda çox gözəl effekt verir. Üst qatı götürür, ləkələrin rəngini açır, dərini yeniləyir. Mikrodermabraziya. 8. Çox gözəl təmizləyən prosedurlarımızdan sayılır. Ölü hüceyrə qatını təmizləyir, məsamələrdə olan yağı təmizləyir, dəridə olan yağ dövriyyəsini, yağ sirkulyasiyasını yaxşılaşdırır.